Salam hörmətli kanal izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsində çox gözəl bir ərazidə Qurtuluş 93 yaşayış kompleksinin arxasında hər dəqiqə ələ düşməyəcək 2 yanaşı, 2 otaqlı ev təqdim edirəm. Gördüyünüz kimi evlər ikisi də eyni kvadratdadır, eyni ölçüdədir və eyni rəngdədir. Baxın, 2 otaqlı evdir. Belə bir normal həyəti var, yəni oturub stul qoymaq üçün. Baxın, belə bir həyəti var. Çox münasib yerdə yerləşir. Məktəbə, bağçaya, parka, bütün yaşayış obyektlərinə yaxın ərazidə yerləşir. Evin podval hissəsi, baxın, bu vəziyyətdədir. Ev yerdən kürsülüdür. Evin içi də təmirli şəkildədir. Yəni, hər iki ev təmirli vəziyyətdə təhvil verilir alıcılarımıza. Baxın, bu evin koridorudur, girişidir. Girişdən sol tərəfdə yerləşir evin qonaq otağı. Qiymət də çox münasibdir. Bugünkü gün bazar qiymətindən çox ucuz təklif olunur. Yəni, bu qiymətə 2 otaqlı ev yoxdur bugünkü gün satışda. Cəmi 34.500 manata bu evlər təklif olunur. Hərəsi 34.500. İkisi bir yerdə yox, hərəsi. Bu zal otağıdır. Bura evin mətbəxidir. Baxın, belə bir geniş mətbəxi var. Yəni, mətbəxin normal ölçüləri var. Təmir yüksək səviyyədədir, super təmiri var. Bura hamam otağıdır. Çox uzun bir hamamı var. Yalan olmasın, bəlkə bir 3 metrə hamamın dərinliyi var. Bütün lazım olan yerlər qoyulub. Burada evin yataq otağıdır. Baxın, əziz izləyicilərimiz, ölçülər çox idealdır. Həm qonaq otağının ölçüləri genişdir, həm yataq otağının ölçüləri genişdir. Cəmi 34.500 manata Qurtuluş 93 yaşayış kompleksinin arxasında 2 otaqlı, kubcalı həyət evi. Yəni, bu şans hər dəqiqə ələ düşmür. Kombi sistem çəkilib. Sənət torpağın çıxarışıdır. Evin kubçasını almaq mümkündür. Hündürlük kifayət qədər var. Çox işıqlı, səliqəli, hündür ərazidə yerləşən bir evdir. Ətrafda tam yaşayış sahəsidir. Əlavə sözlü sualınız olsa, buyurub əlaqə saxlaya bilərsiniz. Kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi unutmayın.